Hər il milyonlarla insan prostat vəzi xərçənginə tutulur və bu səbəbdən dünyasını dəyişir. Bir çox ixtiraların sahibi olan Azərbaycanlı Tahir Əliyev onun kəşf etdiyi üsulla prostat xərçənginin müalicəsinin mümkün olduğunu deyir. Tahir Əliyev iddia edir ki, xərçəng hüceyrələrini təxminən 50 dərəcə temperaturda məhv etmək mümkündür. Amma həmin temperatur digər hüceyrələrin də ölməsinə səbəb olur. Onun kəşfinin əsas məğzi də odur ki, digər hüceyrələrə zərər vermədən müalicəni aparmaq olar. Bu qurğuda göstərilən mənim balaca bir çip adlandırdığım balaca bir qurğu enliyi 4 mm, 7 mm olmaqla, uzunluğu 4 cm olmaqla o CD kanalına, uretritə yerləşdirilir, keçirilir və adenom prostatın ortalığında saxlanılır. Və orada başlayır proses gedməyə. Proses də ki, istilik prosesi gedir. Həmin istilik prosesi 40-45-50 dərəcə arasında gedə bilər. O xəstənin dözümündən asılı olaraq. İstilik prostat vəzinə ötürüldükdən sonra avtomatik olaraq xərçəng toxumalarını məhv etməyə başlayacaq. İstilik verəndə istilik onu genişləndirir. Eyni zamanda da ki, o rak kletkalarını dağıtmalıdır. 41 dərəcə, 42 dərəcə, 43 dərəcə verirsən. O sözü ki, dağıtmalıdır. O dağıdan anında proses qəflədən kəsilir, onun əvəzinə gedir buzlaşma azotla. Azot verilən vaxtda orada gedir, yəni deyərdim ki, belənçi, bu formada masaj gedir. Bu üsullarla orada başlayır, mikrobları həm yumuşatma prosesi gedir, həm də ki, bakteriyaları öldürmə prosesi gedir. Müsahibimiz deyir ki, bu xəstəlikdən əziyyət çəkənlərin üzərində bu əməliyyat minimum 6-dan az olmayaraq 10 dəfəyə qədər aparılmalıdır. İxtiranın bütün detallarını dəqiqliklə işlədiyini deyən Tahir Əliyev bildirir ki, ixtiranın tətbiqi və təkmilləşdirilməsi üçün maddi dəstəyə ehtiyacı var. Qurğu indi hal-hazırda proyekt üzrə tam hazırdır. Bəzi detalların da sözü ki, tapmaq lazımdır və bu qurğunu ümumiyyətlə tam düzəltmək üçün mənə lazımdır sponsor. Mənim buna imkanım çatmır. Əgər sponsor olarsa, bu qurğunu mən ərzəyə gətirirəm. Və düzələndən sonra, yoxlamadan sonra, tam hazır olandan sonra onu patentləşdirmək olar.